Tovuz istikametinde giden dövüşler zamanı düşman hücumunun karşısını alarken dövüşte helak olan Azerbaycan ordusunun polkovniki İlgar Mirzayev'in oğlu Astevin'in çıkışa doğru verilişinin konağı olup. Son haber az haber verir ki, şehit polkovnikin oğlu atasıyla olan son danışığından bahsedip. Atamdan gelen məlumatları ümumiyyətlə döyüşdən gelen məlumatları etibarlı mənbədən almağa çalışırdım. Xəbər saytlarına baxsam da əsas Müdafiə Nazirliyinin xəbərlərini izləyirdim. Bir de kənardan deyil atamdan zəng gözləyirdim. Bu həm aprel döyüşlərində həm də Tovuz döyüşlərində belə oldu. Tovuzda gərginlik olan zaman atam bizi nigaran qoymamaq üçün 24 saat ərzində maksimum bir dəqiqə danışa bilirdi.